Qoşulmama Hərəkatının Xarici İşlər Nazirlərinin onlayn formatda aralıq konfransı keçirilib. Tədbirdə Prezident İlham Əliyevin video formatda çıxışı təqdim olunub. Hörmətli nazirlər, hörmətli tədbir iştirakçıları, Qoşulma Mərəkatının Xarici İşlər Nazirlərinin Aralıq Konferansının bütün iştirakçılarını salamlayıram. Bu il biz Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasından sonra ikinci ən böyük siyasi təsisat olan hərəkatımızın yaradılmasının 60 illiyini qeyd edirik. Qoşulma Mərəkatının təməlində sülh, multilateralizm və qlobal həmrəyliyin möhkəmləndirilməsi dayandığından mürəkkəb qlobal çətinliklər hərəkatımızın əhəmiyyətini daha da artırıb. Bütün ölkələrin suverenliyinə və ərazi bütövlüyünə hörmət, habelə ölkələrin daxili işlərinə qarışmamaq və digər prinsipləri təşviq edən tarixi Bandung prinsipləri Azərbaycanın xarici siyasətinin prioritetləri ilə tam uyğundur. Bu səbəbdən 10 il əvvəl Azərbaycan Qoşulma Mərəkatı ailəsinin üzvü oldu. For the term of 2019-2022, with a unanimous decision of all member states. In October 2019, Azerbaijan successfully held the 18th. Kısa müddət ərzində ölkəmiz hərəkətdə olduqca böyük nüfuz və etimad qazandı. 2016-cı ildə bütün üzv dövlətlərin yekdil qərarı ilə 2019-2022-ci illər üçün Qoşulma Mərəkatına sədrlik bizə həvalə edildi. 2019-cu ilin oktyabr ayında Azərbaycan Bakıda Qoşulma Mərəkatının 18-ci zirvə görüşünü uğurla təşkil etdi və biz sədirliyi öz üzərimizə götürdük. Zirvə görüşündəki çıxışımda vurğulamışdım ki, Azərbaycan beynəlxalq müstəvidə Qoşulma Mərəkatı ölkələrinin legitim maraqlarının müdafiəsi, ədalət və beynəlxalq hüququn qorunması naminə əməli addımlar atacaq. Azərbaycan özünün sədirliyi dövrü üçün müfəssəl və ambisiyalı fəaliyyət planı qəbul etmişdi. Təəssüf ki, COVID-19 pandemiyası dünyanı bürüdü, yeni reallıqlar və çətinliklər yaratdı. Lakin biz yeni vəziyyətə çevik və adekvat reaksiya verə bildik. In this regard, as the chair of the NAM, Azerbaijan put forward a number of global initiatives to mobilize global efforts against the pandemic. We initiated and held the summit of the contact group of the NAM on May 4, 2020, along with the cross-regional membership of the contact group, the online summit was also attended by UN Secretary General. Biz səylərimizi pandemiyanın yaratdığı misilsiz çətinliklərə qarşı hərəkatın beynəlxalq səviyyədə səmərəli və birgə cavabının formalaşdırılması üzərində cəmləşdirdik. Bu baxımdan Qoşulma Mərəkatının sədri qismində Azərbaycan pandemiyaya qarşı qlobal səylərin səfərbir edilməsi üçün bir sıra beynəlxalq təşəbbüslərlə çıxış edib. Biz Qoşulma Mərəkatının təmas qrupu ölkələrinin zirvə görüşünün keçirilməsi təşəbbüsünü irəli sürdük və 2020-ci il mayın 4-də həmin tədbiri təşkil etdik. Təmas qrupunun dünyanın müxtəlif regionlarını təmsil edən üzvləri ilə yanaşı onlayn zirvə görüşündə BMT-nin baş katibi, BMT Baş Assambleyasının sədri, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru, Afrika İttifaqı Komissiyasının sədri, Avropa İttifaqının ali nümayəndəsi və Avropa Komissiyasının vitse-prezidenti də iştirak etdilər. Qoşulma Mərəkatının onlayn zirvə görüşünün praktiki nəticəsi olaraq hərəkata üzv ölkələrin əsas humanitar və tibbi ehtiyaclarını əhatə edən məlumat bazası yaradıldı. Ümumdünya Səhiyyə Təşkilatı pandemiya ilə mübarizədə Qoşulma Mərəkatına üzv ölkələrin mövcud ehtiyaclarının müəyyənləşdirilməsi üçün həmin məlumat bazasını istinad mənbəyi kimi istifadə edib. Azərbaycan has provided humanitarian and financial assistance to more than 30 countries including NAM members. To support their fight against the pandemic. Azerbaijan has also made voluntary financial contributions to the World Health Organization in the amount of $10 million, half of which was earmarked for NAM member states. In the face of global health crisis. Zirvə görüşü zamanı mən Qoşulma Mərəkatı adından BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində koronavirusla mübarizəyə həsr edilmiş xüsusi sessiyasının keçirilməsini təklif etdim. Ümumilikdə həmin təşəbbüs BMT-yə üzv olan 150-dən çox dövlət tərəfindən dəstəkləndi və 2020-ci il dekabrın
3-də və 4-də xüsusi sesiya baş tutdu. Azərbaycan pandemiya ilə mübarizə sahəsində qoşulma mərkəzi ölkələr də daxil olmaqla 30-dan çox ölkəyə humanitar və maliyyə yardım edib. Bununla yanaşı, Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika Birləşmiş Ştatları dollar həcmində könüllü maliyyə töhfəsi edib ki, bunun da yarısı qoşulma mərkəzinin üzv dövlətləri üçün nəzərdə tutulub. Qlobal səhiyyə böhranı fonunda peyvənd millətçiliyi narahatlıq doğurur. Azərbaycan ehtiyaclarından qat-qat artıq peyvənd tədarük edən bəzi ölkələrin davranışını ictimai şəkildə qınayıb. Bugünədək dünyada mövcud olan peyvəndlərin 82%-dən çoxu zəngin dövlətlər tərəfindən alınıb. Az gəlirli ölkələrin payına düşən peyvənd həcmi isə yalnız 0,9% təşkil edir. Belə münasibət inkişaf etməkdə olan, xüsusilə də az inkişaf etmiş ölkələrin öz əhalisini qorumaq imkanına mane olur. Bu məsələyə münasibətdə Azərbaycan BMT-nin İnsan Hüquqları Şurasında qoşulma mərkəzi adından bütün ölkələrin peyvəndlərə bərabər və universal çıxışının təmin edilməsinə dair qətnamə irəli sürüb və həmin qətnamə cari ilin mart ayında ikidilli ilə qəbul edilib. Bununla yanaşı, biz hər fürsətdə inkişaf etmiş ölkələri və beynəlxalq donor təşkilatlarını inkişaf etməkdə olan, xüsusilə də az inkişaf etmiş ölkələrə pandemiya ilə mübarizə sahəsində yardım etməyə çağırırıq. Baku Summit, Azerbaijani chairmanship explores the possibility of setting up an institutional network for the NAM youth. Likewise, Azerbaijani chairmanship intends to develop the parliamentary dimension of cooperation among NAM member states. In my statement at the Baku Summit, I highlighted that developing dialogue of the NAM with other institutions and expanding the geography of its cooperation. Çətinliklərin bir-biri ilə sıx əlaqəli olduğunu nəzərə alaraq, Azərbaycanın sədrliyi ilə Səhiyyə və Əmək Nazirlərinin onlayn toplantıları keçirilib. Kommunikasiya və Təhsil Nazirlikləri kimi digər sahibi nazirliklər səviyyəsində də görüşlərin keçirilməsi nəzərdə tutulub. Qoşulma mərkəzinin Bakı zirvə görüşündə aldığı mandata əsasən, Azərbaycan sədr qismində təşkilat üzrə gənclərin institusional şəbəkəsinin yaradılmasının mümkünlüyünü nəzərdən keçirir. Eyni zamanda Azərbaycan qoşulma mərkəzinə üzv dövlətlərin əməkdaşlığının parlamentlərarası istiqamətini də inkişaf etdirmək niyyətindədir. Bakı zirvə görüşündəki çıxışımda vurğulamışdım ki, qoşulma mərkəzinin digər təsisatlarla dialoqunun inkişaf etdirilməsi və əməkdaşlığın coğrafiyasının genişləndirilməsi Azərbaycanın sədrliyinin prioritetləri sırasında olacaq. Məmnunluqla qeyd edirəm ki, Azərbaycan sədrliyi dövründə digər beynəlxalq təsisatlarla körpülərin yaradılmasına müvəffəq olub. Tarixdə ilk dəfə Avropa İttifaqının rəhbərləri qoşulma mərkəzinin yuxarıda qeyd olunan onlayn zirvə görüşündə iştirak ediblər. The movement must take strong, cohesive and targeted actions about the post-COVID-19 period as well. In this regard, it would be useful to convene a high-level meeting of the NAM member states to exchange views and formulate the position of the movement concerning the pandemic recovery phase. Taking into account the complexity Daha sonra Avropa İttifaqına üzv dövlətlər qoşulma mərkəzinin BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsi təşəbbüsünü dəstəkləyib. Qoşulma mərkəzi və Avropa İttifaqı BMT-nin İnsan Hüquqları Şurası çərçivəsində bir sıra məsələlərlə bağlı əməkdaşlıq edir. Azərbaycan qoşulma mərkəzinin vahid səsini ucaldaraq hərəkatın maraqlarını bütün mümkün beynəlxalq platformalarda müdafiə edib. Azərbaycanın qoşulma mərkəzi çərçivəsində əmrəyliyin artırılması Beynəlxalq arenada hərəkətin mövqeyinin və nüfuzunun gücləndirilməsi sayəsində birgə səylər göstərməyə də davam edəcək. Hərəkat COVID-19-dan sonrakı dövr üçün də güclü, əlaqəli və məqsəd yönlü addımlar atmalıdır. Bu mənada pandemiyadan sonra bərpa mərhələsinə dair fikir mübadiləsinin aparılması və hərəkatın mövqeyinin müəyyən edilməsi baxımından qoşulma mərkəzinə üzv dövlətlərin yüksək səviyyəli iclasının keçirilməsi faydalı ola bilər. Pandemiyadan irəli gələn çətinliklərin mürəkkəbliyinə nəzər alaraq, qoşulma mərkəzi tərəfindən COVID-19-dan sonra qlobal bərpaya dair BMT-nin yüksək səviyyəli panelinin yaradılması təşəbbüsü ilə çıxış edilməsi məqsədə müvafiq olardı. Həmin panel dünyanın pandemiyadan daha yaxşı şəkildə çıxması üçün qlobal tədbirlərə dair tövsiyələr hazırlaya bilər. 2020-ci il Azərbaycan üçün əlamətdar il olub. Çünki hərəkatın gündəliyində dayanan vacib mövzulardan biri uğurla həll edilib.
Bildiyiniz kimi 30 ilə yaxın idi ki, Ermənistan ərazimizin təqribən 20%-ni işğal altında saxlayırdı. Ermənistan Azərbaycanlılara qarşı etnik təmizləmə aparıb. 1 milyondan çox Azərbaycanlı qaçqın və məcburi köçkünə çevrilib. Ermənistan 1992-ci ilin fevralında Xocalı soyqırımını törədib. 106-sı qadın, 63-ü uşaq olmaqla yüzlərlə dinc insan qətlə yetirib. Xocalı soyqırımı 13 ölkə tərəfindən tanınıb. During the recent years, Armenia was deliberately destroying the negotiation process, threatening Azerbaijan with a new war for new territories. In 2020, Armenia three times resorted. 1993-cü ildə BMT Təhlükəsizlik Şurası Ermənistan silahlı qüvvələrinin Azərbaycanın işğal olunmuş ərazilərindən dərhal tam və qeyd şərtsiz çıxarılmasını tələb edən 4 qətnamə qəbul edib. Lakin Ermənistan aparıcı beynəlxalq təşkilatların tələblərinə məhəl qoymayıb. Beləliklə, Ermənistanın yeganə məqsədi status-quo-nun saxlanılmasından və işğalın möhkəmləndirilməsindən ibarət olub. Son illər Ermənistan danışıqlar prosesini məqsədli şəkildə məhv edir. Azərbaycanı yeni ərazilər uğrunda yeni müharibə ilə dəliyirdi. 2020-ci ildə Ermənistan dövlət sərhədi və keçmiş təmas xətti boyu 3 dəfə hərbi təxribatlar yaratdı və nəticədə hərbiçilərimiz və mülki vətəndaşlarımız həlak oldular. Ötən ilin sentyabrında Ermənistan Azərbaycana qarşı iri miqyaslı hərbi hücuma keçdi. Bu təcavüzə cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatına başladı və işğal altındakı ərazilərin böyük hissəsini azad etdi. 44 günlük müharibə nəticəsində tam məğlubiyyət uğrayan Ermənistan 2020-ci il noyabrın 10-da kapitulyasiya aktına imza ataraq Azərbaycanın işğal altındakı digər ərazilərindən qoşunlarını çıxarmağa məcbur oldu. By military political means. The Nagorno-Karabakh conflict was left in the past. The glorious victory of Azerbaijan is a triumph of international law, justice and the NAM values. We highly appreciate the constant support of the NAM countries to the territorial integrity. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının yuxarıda qeyd olunan qətnamələrin icrasını təmin etdi. Beləliklə, Azərbaycan 30 illik münaqişəyə son qoydu. Hərbi siyasi yollarla özünün ərazi bütövlüyünü və tarix ədaləti bərpa etdi. Dağlıq Qarabağ münaqişəsi tarixə qovuşdu. Azərbaycanın şanlı qələbəsi beynəlxalq hüququn, ədalətin və qoşulma mərəkatı dəyərlərinin təntənəsidir. Biz qoşulma mərəkatı ölkələrinin beynəlxalq hüquqa və BMT Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə müntəzəm dəstəyini yüksək qiymətləndiririk. Bakı zirvə görüşünün yekun sənədində qoşulma mərəkatı ölkələri ərazilərin güc yolu ilə zəbt olunmasının yol verilməzliyini vurğuladılar və təsdiq etdilər ki, heç bir dövlət Azərbaycan Respublikasının ərazilərinin işğal nəticəsində yaranmış vəziyyətinin qanuniliyini tanımayacaq. 2020-ci ilin iyulunda qoşulma mərəkatı Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhədində törətdiyi hərbi təxribatla bağlı kommunikə qəbul edib. Bundan əlavə, Vətən müharibəsi zamanı 2020-ci ilin oktyabrında nazirlər səviyyəsində keçirilən onlayn iclas çərçivəsində xüsusi bəyanat qəbul olunub. Bu sənədlərdə qoşulma mərəkatı ölkələri Azərbaycanın ədalətli mövqeyini dəstəkləyib və ərazi bütövlüyünün bərpasına yönəlmiş səylərinə dair Azərbaycanla həmrəyliyini ifadə edib. The UN Security Council resolutions of 1993. However, in the Security Council discussions, seven NAM countries in support of Azerbaijan's position insisted to insert the reference to the Bu məqamda mən vətən müharibəsi zamanı baş vermiş konkret bir hadisəni vurğulamaq istərdim. BMT Təhlükəsizlik Şurasının bəzi üzvləri 1993-cü ildə qəbul edilmiş BMT Təhlükəsizlik Şurasının qətnamələrini nəzərə almadan qərəzli bəyanat qəbul etdirmək cəhdləri göstərdilər. Lakin, Təhlükəsizlik Şurasındakı müzakirələr zamanı Azərbaycanın mövqeyini dəstəkləyən Qoşulma Mərəkatının 7 üzvü təkid etdi ki, müzakirə edilən mətində Təhlükəsizlik Şurasının yuxarıda qeyd olunan qətnamələrinə istinad əlavə edilsin. Qoşulma Mərəkatı ölkələrinin belə qətiyyətli mövqeyi onların bandung prinsiplərinə və hərəkatın dəyərlərinə sadiqliyini nümayiş etdirdi. Biz onların bu mövqeyini ikitərəfli münasibətlərimizdə tarixi dostluq jesti kimi qəbul etdik. İşğal dövründə Ermənistan Azərbaycanın işğal edilmiş ərazilərində şəhər və kəndləri, bütün mədəni və dini abidələri qəsdən dağıdıb.
Hətta qəbristanlıqlar yerlə yeksan edilib. Ermənistanın məqsədi əsrlər boyu həmin ərazilərdə yaşamış azərbaycanlıların izini silmək olub. Bizim məscidlərimiz donuz və inək tövləsi kimi istifadə edilib. Ağdam şəhəri o dərəcədə dağıdılıb ki, onu Qafqazın Xrasiması adlandırırlar. Füzuli şəhəri işğaldan azad olunandan sonra ordumuz orada Azərbaycan bayrağını qaldırmaq üçün bir dənə də salamat bina tapa bilmədi. Onların hamısı Ermənistan tərəfindən dağıdılıb. Xarici diplomatların və jurnalistlərin azad olunmuş ərazilərə müntəzəm səfərləri təşkil edilir. Onlar Ermənistanın törətdiyi vəhşiliyin şahidi olublar. Beynəlxalq media Azərbaycan xalqına məxsus mədəni və dini irsin məqsədli şəkildə dağıdılması və təhqir olunması, şəhər və kəndlərin darmadağın edilməsi faktlarını sənədləşdirib və onları işıqlandırıb. I will send to my colleagues all an illustrative book which contains brief information and photos of our towns and villages before and after the occupation, reflecting the total destruction of all religious and historic monuments of Azerbaijan. We have already started the reconstruction of the liberated territories. We are applying the modern urban planning there. Mən həmkarlarıma bizim şəhər və kəndlərimizin işğaldan əvvəl və sonrakı vəziyyəti ilə bağlı qısa məlumat və foto şəkillərdən ibarət təsvir edici kitab göndərəcəm. Kitabda Azərbaycanın dini və tarixi abidələrinin tamamilə məhv edilməsi öz əksini tapıb. Biz azad olunmuş ərazilərdə yenidən qurma işlərini artıq başlamışıq. Orada müasir şəhər salma planlaşdırılması həyata keçirilir. Azad edilmiş ərazilər yaşıl enerji zonası olacaq. Əminəm ki, Azərbaycan transformasiyasının nadir təcrübəsini nümayiş etdirərək Lüksemburqun ərazisindən 4 dəfə böyük olan dağıdılmış ərazini yüksək yaşayış standartlarına malik firavanlıq məkanına çevirəcək. Mən bu yaxınlarda ölkənin növbəti 10 illik üçün sosial-iqtisadi inkişafına dair 5 milli prioritet müəyyən etmişəm. Digər məsələlərlə yanaşı 100 minlərlə məcburi köçkünün doğma yurtlarına ləyaqətli və təhlükəsiz qayıdışı əsas prioritetimizdir. Lakin əsas çətinlik Ermənistan tərəfindən bastırılmış çoxsaylı minalardır. 2020-ci il noyabrın 10-da Ermənistan tərəfindən kapitulyasiya aktının imzalanmasından sonra mina partlaması nəticəsində 30-a yaxın Azərbaycan vətəndaşı həlak olub, 100 nəfərdən çox insan isə yaralanıb. Buna əlavə, minalar azad olunmuş ərazilərdə yenidən qurma prosesini və məcburi köçkünlərin evlərinə qayıdışını ləngidir. Belə geniş ərazilərin minalardan təmizlənməsi olduqca böyük zaman və resurs tələb edir. Ermənistan mina xəritələrini verməkdən boyun qaçırır. Beynəlxalq ictimaiyyət Ermənistanı məcbur etməlidir ki, azad olunmuş bütün ərazilərin mina xəritələrini Azərbaycana versin. Sonda sizi bir daha əmin etmək istəyirəm ki, Azərbaycan qoşulma mərəkatının beynəlxalq nüfuzunun artırılmasına töhfə verilməsi, hərəkat çərçivəsində əmrəyəliyinin gücləndirilməsi, ədalət və beynəlxalq hüququ müdafiəsi sahəsində əlindən gələni əsirgəməyəcək. Thank you.